Sponsor Baku City Hospital. Kadınlar arasında en çok rast gelinen onkoloji hastalıklardan biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz mamoplastika haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın həkimi, plastik cərrah Elməddin Əvəzzadədir. Xoş gəlibsiniz, doktor. Qadınların ən çox müraciət etdiyi plastik əməliyyatlardan biri də mamoplastikadır. İstərdim öncə bu suala aydınlıq gətirəsiz. Kimlərə mamoplastika əməliyyatını icra etmək olar? Mamoplastika əməliyyatı geniş bir kavramdır. Əslində burada bölmək olar. Biz daha çox mamoplastika edərkən süd vəzlərinin böyüdülməsi, süd vəzlərinin dikləşdirilməsi və süd vəzlərinin kiçildilməsi 3 əməliyyatdan danışa bilərik. Bunlar fərqli-fərqli əməliyyatlardır. Kimlərə edilə bilər? Sağlam qəbul edilmiş hər bir şəxsə ki, bu müəyyən müayinələrdən keçdikdən sonra süd vəzlərinin cərrahiyyəsi icra edilə bilər. Biz burada qan analizini veririk xəstələrə, ağciyəri və ürəkdən elektrokardiogramasını edirik. Bunlar normaldırsa və xəstə digər gizli xəstəliklərini bizdən gizlətmirsə, biz onu sağlam qəbul edirik və xəstəni cərrahiyyə alırıq. Doktor, kimlərdə mamoplastik əməliyyatını icra etmək olmaz? Geniş bir mövzudur bu da. Kimlərdə etmək olmaz? Psixoloji xəstəliklərdə, nevroloji xəstəliklərdə, xərçəng xəstəliklərində, bəzi xroniki xəstəliklərdə biz süd vəzi cərrahiyyəsini icra etmirik. Zaten xanımlarda 40 yaşdan yuxarı illik mamografiya önərilir, altın standartdır. Yaş faktoruna görə də bölürük. 40 yaşdan aşağı xanımlara mütləq ultrason edirik cərrahiyyə etmədən öncə, 40 yaşdan yuxarı xanımlara isə mamografiya edirik ki, bilirsiniz, dünyada süd vəzi xərçəngi çox geniş yayılıbdır. 8 xanımdan biri süd vəzi xərçənginin olma ehtimalı var. Ona görə də biz bu müayinələrdən keçirdikdən sonra xəstələri əməliyyat edə bilərik. Ümumiyyətlə, mamoplastika əməliyyatı özü nədən ibarət? Biz əməliyyat öncəsində xəstənin süd vəzində çizimlər edirik. O çizimlər üzərə xəstəni cərrahiyyə alırıq. O çizimlər üzərində süd vəzi toxumasını çıxardırıq, amma toxumanı çıxardıqda biz onu atmırıq. Mütləq onu patologiyaya göndəririk. Çünki gizli ola bilən bir, hər hansı bir prosedur ola bilər, mütləq onu biz patologiyaya göndəririk. Sonrasında isə süd vəzini qapatma işləminə keçirik və xəstə əməliyyatdan sonra drenaj qoyuruq mütləq. O drenajlarla 2 gün xəstəxanada yatır, sonrasında evə göndəririk. 10 gün sonra xəstə artıq işə çıxa bilir. Bəs tikişlərə necə bir qulluq lazımdır? Biz bəzən çapıq şəklində qalmış tikişlərə də rast gəlirik. Təbii ki, söhbət başqa bir plastik cərrahların əl işlərindən gedir. Tikişə necə qulluq etmək lazımdır ki, gələcəkdə yeri çapıq kimi qalmasın, itsin yeri? Burada bir neçə faktor var. Birinci, xəstənin özü ilə əlaqəli bir şeydir. Çünki biz xəstədə mütləq orada geniş çapıqlar olacağı üçün daha öncə keçirdiyi bir cərrahi əməliyyat varmı soruşuruq. Varsa izinə baxırıq. Böyük qabarıq izləri varsa xəstəyə anlatırıq, bax, bu əməliyyatdan sonra izlər uzun, böyük olur. Səndə eyni çapıq şəklində qalma ehtimalı var. Xəstə ilə zaten bunları ortaq məxrəcə gəlirik. İkinci, cərrahdan da əlaqəli ola bilər ki, orada cərrah kobud tikişlər edə bilər, orada izlər kobud qala bilər. Üçüncü də ki, orada cərrahiyyədə əsas gərginlik olmamasıdır. İzin ən böyük səbəbi yarada olan gərginlikdir. Gərginlik həqiqədə böyükdürsə, yara genişləməyə başlayır və çapıq toxuması daha geniş olur. Bu səbəbləri anlatırıq hamısını. Bəs yaraya necə qulluq etmək lazımdır? Yara sağalması birinci zaten epitelizasyon deyirik ki, bu 48 saat çəkir. 48 saat sonra yaranın üzəri epitel toxumasından örtülməyə başlayır. Üçüncü gündə biz zaten xəstəyə duş ala bilərsən deyirik. Çünki yara bağlandığı üçün oraya infeksiya keçmir. 10 gün, 1 ay, 2 ay, yəni xəstə yarasına qulluq etməyi özü ilə əlaqəli bir şey deyil. Çünki orada sağalma prosesi gedir. 6 ayda yaranın gərginliyinin %80-ini əldə etmiş oluruq ki, artıq yara gərginliyi deyirik budur. Sonrasında xəstəyə, əgər izləri böyükdürsə, skar iyiləşdiricidə, yəni o toxuma, o çapıq toxumasını azaldıcı kremlərdən istifadə etməyi önəririk. Daha qabarıq
skarlarda, daha qabarıq izlərdə artıq başqa metodlara keçirik ki, burada biz kortikosteroid iğnələrdən istifadə edirik, oraya injektə edərək yaxşı sonuçlar əldə edirik. Dikişlərdə iltihab yaranması mümkündürmü? Hansı hallarda mümkündür? Çapıqlarda iltihab ola bilməz. Dikişlərdə iltihab yarana bilər mi? Bəli, əlbəttə yarana bilər. Bu cərrahiyyə əməliyyatının gedişi ilə daha çox əlaqəli bir şeydir. Çünki steril malzemelerden istifadə etmək lazımdır. Cərrahiyyə zamanı mütləq maskalardan istifadə etmək lazımdır ki, oraya minimum dərəcədə infeksiyanın düşməsinin qarşısını almaq lazımdır. Sterilizasiya şöbəniz yaxşı olmalıdır ki, alətlər mütləq orada biz maddələrdən istifadə edirik. O rənglər dəyişikliyi varsa, o sterildir və bunu steril kimi qəbul edib cərrahiyyə masasına o alətləri alırıq. Sonrasında da ola bilər, çünki biz orada drenajlardan istifadə edirik. Pasiyentdən qaynaqlanan səbəbdən iltihab yarana bilər mi? Pasiyentdən qaynaqlanan səbəb belə ola bilər. Yəni, immun sistemi düşük xəstələrdə, sigaret istifadə edən xəstələrdə, içki istifadə edən xəstələrdə, daha çox sigaret ki, şükür bizim xanımlar, mən Türkiyədə təhsil almışam, orada təbii xanımlar istifadə edirlər tütün məmulatlarından, onların yara sağılması çox daha pis olur. Bizdə istifadə çox az olduğu üçün yara sağılması həqiqətən də yaxşı olur. Mən buna böyük diqqət eləmişəm yəni. Sigaret önəmli faktordur. Bir də süd vəzini böyütməkdən ötürü implantlardan da istifadə olunur. İmplant seçərkən nələrə diqqət etmək lazımdır? İmplant seçərkən nələrə diqqət etmək lazımdır? İmplantları istərsəniz deyim sizə, implantları biz bölürük anatomik və yuvarlaq olaraq bölürük. Anatomik süd vəzinin şəkli formasında olan implantlara biz anatomik implantlar deyirik. Yuvarlaq implantlar isə hər ətrafı, yəni yuvarlaq şəkildə olur və bu süd vəzinə qoyularkən böyük avantajı yer dəyişmə olmur. Çünki hər tərəf eyni olduğu üçün ki, daha çox biz bunu önəririk xəstələrə. Yəni dediyim kimi xəstə ilə ortaq məqrəcə gəlirik. Süd vəzinin forması önəmlidir burada. Süd vəzinin forması, genişliyi, süd vəzinin toxmasının var olub olmamağı seçimləri yəni buna görə seçimlər edir xəstələrdə. Pasiyent özü seçim edə bilər. Bəli, bəli, edir. Yəni direkt mən bizdən artıq çox bilirlər onlar. Çünki çox araşdırıb gəlirlər o əməliyyata gələndə. Və mən direkt anatomik implant istəyirəm deyir. Sən onu vaz keçirə bilmirsən. Yəni dezavantajlarını da anlatırsan, vaz keçirə bilmirsən yəni. Bəs implantlar ömürlükmü olur yoxsa müəyyən müddətdən sonra yenilənməlidir? İmplantlar ömürlükdür. Çünki artıq 50-60 illik implantlardan istifadə edilir və bu ətrafda minin üzərində məqalə var. Artıq implant bazarında Amerika, Fransa və Almanya implantları ki, Amerika implantı uzun illərdə istifadə olunur və onun üzərində çalışılmış minin üzərində məqalə var. Videolar belə var, yəni hətta onun bərkliyini yoxlamaqdan ötürü, yəni maşın belə üzərindən keçir, o patlamır. Qeyri istisnası dəlici, kəsici alətlərin təmas edərsə, bəli, orada gel dağılır və yenidən bir cərrahi keçirə bilər pasiyentlər. Ola bilərmi, zamanla xanımın yaşı daha çox artsın, süd vəzinin özündə müəyyən deformasiyalar olsun və bu baxımından təkrar mamoplastik əməliyyatına ehtiyac olsun? Bəli, ola bilər. Ona görə də biz süd vəzi kiçildirməsini daha uzaq yaşlara ertələməyə çalışırıq. Çünki süd vəzi elə bir orqandır ki, orada onu saxlayan bir bağ var. O bağ öz funksiyasını itirdikdə məmə vəzi sallanmağa başlayır. Ona görə də biz maksimum dərəcədə yaşı ertələyirik ki, çünki zaten yerin cazibə qüvvəsi ilə əlaqəli olaraq süd vəzi mütləq yenə saxmağa başlayır. Ona görə də maksimum yüksək yaşlarda biz bunu icra edirik. İstisnası budur ki, çox böyük süd vəziləri olan gənc xanımlarda artıq bel ağrıları, omuz ağrıları olduğu üçün, onlar dayanılmaz olduğu üçün dezavantajlarını anlataraq biz bu əməliyyatı icra edirik. Bəs implantlar gələcəkdə ana olan qadın üçün problem yarada bilərmi uşağına süd verdiyi zaman? Biz implantları təyin edərkən xəstəyə burada süd vəzinin pitozu sallanması deyirik. Ona görə implantları yerləşdirmə yerini seçirik. Daha çox biz implantları süd vəzinin altında olan pectoralis major, döş qəfəsinin böyük əzələsinin altına qoyduğumuz üçün yəni implantın süd vəzi ilə heç bir əlaqəsi olmur. Orada süd vəzi toxmalarına, axarlarına biz heç bir zərər vermədiyimiz üçün əməliyyatdan sonra da analar uşaqlarına süd verə bilərlər. Bəs implant allergiyaya səbəb ola bilərmi? Yaxud allergik insanlarda xüsusi bir növ implant seçimi olurmu? Daha çox biz implantı seçərkən implantlar yumuşaq
yumuşak üzlü və tırtıklı üzlü implantlar var. Biz tırtıklı üzlü implantları seçirik. Çünkü onlar daha çox biz tipdə kapsul reaksiyası deyilən bir reaksiya var. Kapsul reaksiyası olma ehtimalı. Bədənin təbii reaksiyası. Bədənin, bəli. Bədən mütləq. Yəni, inert nə qədər maddə olsa da ona qarşı bir qoruma reaksiyası yaradır. O qoruma reaksiyası aşırı olmaması üçün, çöldən görsənməməsi üçün ki, kapsul əmələ gəlməsinin 4 növü var. Ən axırıncı da zaten çöldən belə görünür o kapsul. Ona görə də biz tırtıqlı protezlərdən istifadə edirik ki, minimum dərəcədə mən yəni öz təcrübəmdən hələ ki rastlamamışam. Doktor, bəs mümkündürmü həmin kapsulun özündə bir problem yaransın? Misal üçün bir iltihab yaransın və bədəndən xaric etmək məcburiyyətində qalsın cərrah? Zaten kapsul yaranmasının 4 növü var ki, 4-cü evrədə süd vəzində protezi çıxartmaq zorunda qalırıq. Nəyin nəticəsində baş verir? Nəticəsi burada həm vücudun verdiyi protezə qarşı reaksiyadır, həm də yeni məqalələrdə çıxdı artıq bu. Stafilokok infeksiyası ilə təmasda olan protezlərdə kapsul əmələ gəlmə riski çox yüksəkdir. Artıq buna ait bir neçə məqalə çıxıbdır. Yəni, burada infeksiyanın da rolu var. Doktor, mən istərdim rinoplastika ilə bağlı da suallarımızı cavablandırasız. Çünki həm Azərbaycanda, həm dünyada ən çox edilən, icra olunan əməliyyatların siyasında birinci yerdə rinoplastika əməliyyatı durur. Hansı pasientlərdə rinoplastika əməliyyatını icra etmək olar? Yəni, hər mən istəyirəm burnun plastik əməliyyat olunsun deyən pasientdə bu əməliyyatı icra etmək olar mı? Yoxsa xüsusi bir nüanslar var ki, onlara diqqət etməlidir? Öncə yaş faktorundan danışırım. Burada biz əsas götürürük sümük böyümə yaşını. Tamamlanmış şəxsləri belə qəbul edirik ki, xanımlarda 16-17 yaş, bəylərdə 17-18 yaş kimi qəbul edirik. Tam sümük formalaşmış olur. Üst yaş qrubunda isə mən öz praktikamdan 55 yaş üstündə rinoplastika icra etmirəm. Digər konuya gəldikdə isə anazlərdən keçiririk xəstələri və xəstə bizə keçmiş haqqında məlumat verir. Anazlər və keçmiş haqqında məlumatla birlikdə biz o pasient deyək də pasienti sağlam şəxs kimi qəbul edirik və onu əməliyyata götürür. Təbii ki, əməliyyata əks göstərir bir çox faktor var ki, süd vəzində dediyimiz xəstəliklər, səbəblər rinoplastikaya da aid edirik. Keçərlidir. Bəli. Burun şəkli necə seçilir? Cərrah tərəfdən mi daha çox seçilir, yoxsa pasientin seçimi ilə olur? Bu mövzuda ortaq məxrəcə gəlirik. Təbii ki, onun pasientin istəkləri həmişə ultra yüksək olur. Burada burunun şəkli ilə əlaqəli qərar vermək lazımdır. Qalın dərli burunlar, yüksək kəmərli burunlar, əyri burunlar ki, xəstənin burnunun nə qədər, maksimum nə qədər, hara qədər gəldiyini biz ona anlatırıq ki, sonrasında xəstələ problem yaşamayıq. Bəzən şikayət edir vətəndaşlar ki, indi bütün burunlar hamısı bir-birinə bənziyir. İstərdim buna da öz münasibətinizi bildirəsiniz. Niyə bütün burunlar bir-birinə bənziyir? Bu pasientlərdən mi asılıdır, yoxsa cərrahlardan mı? %90 pasientlərdən asılıdır. Çünki hər gələn burnunun dik olmağını istəyir. %90 pasient. Çünki o gips açıldıqda mən burnumu dual istəyirəm deyən, burnunu düz görüb, dəhşətli məmnun olan pasient görmədim. Ona görə də burnu dik olan pasientlər çox məmnun olur. Və burnum dikdir deyə şikayətə gələn xəstə görmədim mən. Burnum düzdür və yaxud da burnumun ucu düşmüşdür deyən xəstə gəlir şikayətə. Dikliklə əlaqəli şikayətə gələn xəstə görmədim. Maraqlıdır, bu burun şəklini seçərkən norma var mı? Sağlam, normal burun necə olmalıdır? Əlbəttə yəni, var. Bunun bir normativləri var mı? Təbii ki, var. Yəni, burunda biz bıçaqlar var. Burada üz burun bıçağı, alın burun bıçağı, dodaq burun keçişi, burun ucu, burun altı keçişlər var ki, onlar biraz geniş mövzudur. Orada bıçaqları biz əlbəttə nəzərə alırıq ki, ən ideal bıçaq dodaq burun keçişində olan bıçaqdır ki, xanımlarda 95-100, bəylərdə 90-95 dərəcə ideal sayırıq. Olur mu ki, pasient gəlsin və kimsə fotosunu gətirsin ki, mən istəyirəm ki, bax bu məşhurdakı burunla mənim burnumla olsun. Ən çətin xəstə qrubu zaten onlardır. Yəni, %50 əlində hazır burun şəklində gəldi. O burnu əgər sən söz verdin və əməliyyata girdinsə və o burnu xəstəyə vermədinsə, sonradan problem yaşayacaqsan. Bəs öncədən necə razılaşma olur bu cür pasientlərlə? Xəstə, pasient həkimə gələndə artıq o elə bilir ki, dünyada ən gözəl burnu onun həkimi eləyir. Zatən o güvənlə gəlir sənə. O güvən və artı sənin dediklərin xəstəni ikna eləyir əməliyyata. Bəzən əməliyyatdan sonra pasientlərdə nəfəs darlığı kimi bir problemlər yaranır. Bu problemlər adətən hansı səbəblərdən qaynaqlanır? Birinci səbəbi, yəni, tam edilməmiş çəpər əyriliyidir. İkinci səbəbi, çox cərrah
balıq qulaqlarına toxunmur ki, mütləq biz bütün əməliyyatlarda da balıq qulaqlarını kiçildirik. Çəpər əməliyyatını natamam edirlər. Yəni qırda qismə toxunurlar, arxaya gedən sümük qismə qorxurlar toxunmağa. Oraya mütləq toxunmalısınız. Zaten nəfəs almanın böyük səbəbləri orada olan tıxanaqlardır. Oraya qədər açmazsanız mütləq xəstə əməliyyat sonrasında sizi biraz narahat eləyəcəkdir. Və üçüncü səbəbi burada gördüyümüz burnun görünməyən ikinci qapağı deyirik. Bəzi insanlarda görmüşsünüz, nəfəs alanda bura yığılır. Biz oraya xüsusi qırdaqlar qoyaraq o nəfəs problemini bərpa edirik. Yəni əsas bu üç səbəbdən nəfəs problemi yaranır ki, bu üçünü də yaxşı icra etməsəniz sonrasında problem yaşayarsınız. Bəsən buruna şəkil vermək üçün kosmetoloqların xidmətindən də istifadə edirlər. Dolğular vasitəsilə buruna şəkil verməyə çalışırlar. Bir mütəxəssis olaraq bu üsula münasibətiniz necədir? Çünki bəzən nekrozlarla da nəticələnir bu cür hallar. Yəni əməliyyatlarımızın ikisindən birində gellə gəlir xəstələr zaten. Mən bütün şeylərdə, şərhlərdə altda yazıram. Yəni əgər qərar vermişsinizsə rinoplast olmaya, gel istifadə etməyin. Yəni zaten gel küçültmür heç vaxt burnu. Əksinə burnu böyüdür. Necə ola bilər ki, enjektə etdiyiniz bir maddə bir şeyi küçültsün? Siz oraya bir kütlə verirsiniz, deyil mi? Yəni o kütlə necə küçülə bilər? Yəni bəzi cihazlar çıxıb ki, yəni burunda küçültmə edilə bilər kimi reklamlar gedir ki, daha çox zərər verirlər. Çapıq toxuması ilə gəlir xəstələr çox bizə ki, baxın burnumun ucu, tam çapıq toxumasıdır yəni. Kiçiltməyə çalışıblar. Burnun ucu tamam nekroz olan insanlar da olur. Biz sosial mediada rastımıza çıxır, adamlar gedirlər hansısa bir kosmetoloqun yanına, burun dolğusu etdirirlər və nəticədə burnun ucu çürüyür. Burun dolğusu harda işə yarayır? Etdiyiniz rinoplastika gözəldir, amma bəzi küçük nöqtələr var ki, xəstə orada məmnun deyil, batıqlıqlar deyək. Burun dolğusu orada çox yaxşı işə yarayır. Yəni uyğun istifadə edilmiş burun dolğusu xəstəni psixoloji olaraq çox rahatladır. Amma əməliyyat olmaq istəyirəm, amma öncəsində gel edirəm falan, onlar biz önərmirik. Burun əməliyyatlarında açıq burun əməliyyatı var, qapalı burun əməliyyatı var. İstərdim buna da bir aydınlıq gətirəsiniz. Ümumiyyətlə, əməliyyat növünün seçilməyi daha çox hansı faktorlardan asılıdır? Elə hər pasiyentin burnunda qapalı əməliyyatı, qapalı üsulu icra etmək olarmı? Belə deyim də, iki metod əsaslıdır, açıq və qapalı. Açıq metodda kolimella dediyimiz burnun tam bu şəklindən kəsi yaparırıq ki, bir ay sonra o kəsi izini kimsə görə bilməz, tapa bilməz belə. Qapalı əməliyyatda isə burun içərisindən kəsi icra olunur. Tək fərq budur. Yəni, başqa fərq yoxdur. Orada ikisində də burun skeleti çölə qoyulur, burun şəkilləndirilir və sonrasında dəri bağlanır. Qapalı metod, açıq metod artıq biz açıq daha çox edirik ki, açıq edənlər öz metodunu savunur, qapalı edənlər öz metodunu, amma cərrahlə əlaqəli bir şeydir. Yəni, cərrah açığı da, qapalını da yaxşı edə bilər. Önəmli olan cərrahdır. Amma dünyada artıq indi açıq artı piezo rinoplastika altın standartdır. Misal üçün, bir pasiyent sizə yaxınlaşdı, deyir ki, mən qapalı burun əməliyyatı istəyirəm. Yəni, siz hansı faktorlara görə müəyyən edirsiniz ki, bu pasiyentə açıq əməliyyat belə lazımdır, deyim, digərinə qapalı lazımdır? Yəni, bu seçimin nəyə əsasən edirsiniz? Seçim artıq bitib, real danışımda elə deyil. Artıq cərrahlar bölünüb, qapalı və açıq edənlərə. Yəni, qapalı edən heç bir cərrah artıq açıq etmir. Açıq edəndə qapalı etmir. Yəni, bu reallıqdır. Çünki artıq o açıqda daha gözəl sonuçlar alır. Digərləri də qapalıda daha gözəl sonuçlar alır. Biz dünyadakı bütün cərrahlarla konferanslarda iştirak edirik. Artıq bir oturmuş bir şeydir. Açıq edən heç bir cərrah qapalı etmir. Qapalı edən də necə edir? Açıq əməliyyatın hansı üstünlükləri var? Açıq əməliyyatın belə üstünlüyü var ki, açıq əməliyyatda bütün skeleti tam görürsən. Heç bir çətinliklə işləmirsən. Hər nöqtəni detaylı görürsən. Başa düşürsünüz. Qapalı əməliyyatla görmədiyin nöqtələr olur. Görmədiyiniz çətin, məsələn, ikincili burunlarda qapalı əməliyyat önərilmir. İkincili əməliyyatlarda mütləq açıq etmək lazımdır. Çünki sonuç ala bilmirsən qapalıda. Bir də pasiyentin psixoloji sağlamlığı nə qədər önəmlidir? Bəzi pasiyentlər var, bir dəfə burun əməliyyatı etdirirlər, ikinci ay bir də etdirirlər, altı ay sonra bir də etdirirlər. Heç özləri də bilmirlər ki, onlara nə lazımdır və dəfələrlə rinoplastik əməliyyatına məruz qalırlar. Odur ki, qəbul etdiyiniz zaman, pasiyentlə söhbət etdiyiniz zaman onun nəyi dəqiq istəməyini də müəyyənləşdirirsinizmi? Yəni, bu pasiyentə nə lazımdır ki, sonra sizin belə bir sıxıntılarınız olmasın? Biz o pasiyentləri artıq tanıyırıq. Yəni, illərdir bu işlə məşğuluq və tanıyırıq. Bir-iki cümlədən sonra zaten biz o xəstələrin başqa problemlər olduğunu öyrənirik və gedə biləcəyi həkim haqqında bilgi veririk. Yəni, psixolojik olsun, nevrolojik olsun, təbii ki, onlar bunu qəbul etmirlər. Amma biz artıq onu anlayırıq xəstələrdə. Kim nə istəyir? Bəs imtina etdiyiniz pasiyentlər olurmu? Çox olur.
Hansı hallarda imtina edirsiniz? Hansı hallarda imtina edirəm? Birincisi dediyiniz kimi, yani pasiyentle artık söhbət edəndə bu sonradan sənə özü de hiç bilmir nə istəyir. O qrupda var, amma sənə nə dərəcədə paralel yaşadacaq xəstə qrupunu artıq çox yaxşı tanıyırıq. Gözdən bəzən qaçırlar, amma çox vaxt artıq bilirik yani ki, o pasiyentlərə əməliyyat etmək olmaz. Bir də əməliyyatdan sonra pasiyent nələrə diqqət etməlidir? Misal üçün, gün iynəyə taxa bilərmi? Yaxud burunla bağlı diqqət etməli olduğu başqa məqamlar varmı? Əməliyyatdan sonra bir gün biz pasiyenti xəstəxanada saxlayırıq, bir gün sonra taburcu edirik, lazım dərmanlar reseptdə yazılır. Xəstə bir həftə 10 gün sonra bizə gəlir, həm gips, həm tamponu bir gündə çıxardırıq biz. Sonrasında xəstəyə məlumatlar verir, nəyə edəcəklər, nəyə etməyəcəkləri. Xanım xəstələrdə daha çox diktaban geyməmələrini önərir ki... Nə qədər müddət? Ardasa 2 ay geyməmələrini istəyirik, çünki yerin cazibə qüvvəsi burun ucunun düşmə faizini artırır. Kişi pasiyentlərdə belə bir sıxıntı yoxdur. Yatmaqla əlaqəli sıxıntılar olur ki, sağa-sola ən az bir ay deyirik, yatmamalar lazımdır. Ən məşhur mənim önərim qohum-əqrəba ilə görüşməməklərdir ki, yəni zərər vermək şeyi yüksəkdir. Bəli. Uşaqlar, körpələrdən uzaq durmaq lazımdır. Olur mu məhz o səbəbdən burnu əyilən pasiyentlər olsun? İki xanım olub gecə yatanda oğlunun dirsəyi gəlmişdi burnuna. Digəri isə avtobusla əlaqəli bir qəza olmuşdu. Hər ikisində burun əyilmişdi. Cam 6 ay sonra əyilmişdi. Bəs başqa hansı səbəblərdən burun əyilə bilər? Başqa hansı səbəblərdən burun əyilə bilər? Burun düz burundursa zaten sonrasında əyilmə faizi düşüktür. Amma əyri burunlarda, çox əyri burunlarda biz xəstəyə zaten öncəsində anlatırıq ki, biz onu ortaya qoyacaq, amma burunda, burun qırdağında belə bir şey var. Burun yaddaşı deyə bir şey var qırdağın. Yəni köhnə yerinə, əski yerinə qayıtmağa çalışır. Bu artıq kitablarda da belədir, amma xəstə ona baxmır. Mənim burun düz olmalıdır fikirlə gəl əməliyyata. Biz onu əməliyyat öncəsi desək də, o qəbul edir, amma sonrasında cüzi əyrilik görsə də onu qəbul etmir. Bəzən üzün özü asimmetrik olur, yəni burnun özü asimmetrik olur. Bu cür hallarda tamam simmetriyanı bərpa etmək mümkündürmü? Çünki sümüklər arasında, qırdaqlar arasında inanılmaz fərq olur. Yəni, burnu ortaya qoysanız belə, o asimetriyan xəstə özü görür. Zaten yüzüyə baxanda asimetriyan... Yəni, əməliyyatla bu asimetriyanı tamam aradan qaldırmaq mümkündürmü? Yox, xəstə ilə biraz əlaqəli bir şeydir bu. Yəni, xəstəyə anlatırsan, qəbul etdiysə, düz bir burun şəklini alırsan. Amma orada tərəflərin qeyri-bərabərliyi biraz fərq yaradır. Amma burun ortada olur. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, doktor. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalın həkimi plastik cərrah Elməddin Əvəzzadə idi. Verilişimizdə isə Baku City Hospitalın sponsorluğu ilə baxdınız. Sağ olun, sağlıqla qalın. Sponsor Baku City Hospital.